Hörmətli xanımlar və cənablar, dəyərli izləyicilərimiz, bu gün sizləri Bülbülə qəsəbəsindən salamlayırıq. Mərkəzi hava limanına gedən əsas yolun Ağ Çiçəyim köhnə yola, indiki Ağ Çiçəyim gül dükanından əsas yoldan məsafəsi 300-400 metr məsafədə yerləşən 5 sotdan artıq torpaq sahəsinin üzərində inşa olunmuş şəxsi tikili yerdən 12 daş kürsülü, qoşa daşla paket dam olan həyət evini çəkib sizlərə təqdim edirik. Geniş həyət yanı sahəsi var, kommunallar qaydasında sənəd isə bələdiyyədir. Gördüyünüz evin qonaq otağıdır. Evin ümumi kosmetik təmiri ehtiyacı var. Yəni divar kağızları vurulmalıdır. Mətbəx, ev ümumilikdə 4 otaqdan ibarətdir. 130-140 kvadrat tikili sahədir. Sanitar qovşağı və hamam otağı. Evin yerləşmə yeri mərkəzi yola cəmi 300-400 metr məsafədə yerləşir. Mərkəzi hava limanına gedən əsas yola, aeroport yoluna. İkinci belə bir yataq otağı və sonuncu böyük yataq otağı. Evin qiyməti 105 min manatdır. Endirim nəzərdə tutulub. Səhifəmizdə əlaqə nömrəmiz var.